Bakıxanovda bir dənə torpağımız satışa çıxıb, yaxşı ərazidədir, Akordun binalarına yaxın ərazi. Əsas qiymətidir, qiyməti çox münasibdir. Sotunu 25 mindən satışa çıxıb, 10 metrin 25 metrədir, 2 sot yarımdır. Mərkəzi yolla da arası olar 100 metr. Bax, videoda hər şeyi açıq aydın çəkmişik. Heydər Əliyev prospektinə də yaxındır, Akordun binalarıdır və Akordun binalarına da yaxındır. Yerləşmə yeri pis deyil, yəni yaxşı ərazidir, yaxşı yerdədir. Qiyməti münasibdir. Yəni orada normal öz üçün normal ev tikmək olar. 3 sot, 2 sot yarımdır. Elə bil ki, sotunu 30 mindən deyir. 2 sot yarımın 75 min manata. Sənədləri də xüsusi mülkiyyətdir. Allah xeyir versin. Əlaqə saxlayın, gəlin baxın. Bir saat zad qabaq inşallah desəz, yiyəsini çağırarıq, gəlib göstərər. Xeyirli olsun.